Bildimətəvvel Rusiyadakı biznes fəaliyyətinə xitan verərək Xankəndidə Qondarma Dövlət Qurumunda siyasi fəaliyyət göstərməyə gəlmiş, daha sonra silsilə uğursuzluqlara düşər olmuş erməni iş adamı Ruben Vardanyan video müsahibə verərək tam təcrid vəziyyətində olduğunu, Qarabağdan çıxa bilmədiyini deyib. O bildirib ki, Azərbaycanın hüquq mühafizə orqanları sərhəddə Qarabağa girib çıxan erməniləri yoxladığı üçün o Xankənddən çıxa bilmir. Helikopterlə çıxsa, Azərbaycanın həmin helikopteri vuracağını ehtimal eləyir.